Salam dəyərli kanal izləyiciləri, mən Tural müəllim. Bu günləri 4-cü kurs tələbələri Nərgiz ilə Cəmilə ilə arzı sıranın izahlarına baxacaq. İlk sualı Pedagoji Universitetinin 4-cü kurs tələbəsi Nərgiz arayacaq. Buyurun, 12-dən 75-ə kimi neçə natural ədəd var? 12-dən 75-ə kimi neçə natural ədəd var deyirsək, kimi sözünə görə 75-dən 12-sini çıxır, üzərinə 1 gələcək. Deməli, kimin sözü deyəndə həmişə böyükdən kiçiyə çıxır, üzərdən bilgəlir. Mürtəzi təcrüb olur, istəyə bilərsən, mürtəzi təcrüb olsun. Deməli, o da olacaq cavab 60, 300-də bilgələndə 64 olacaq. Birinci sualı cavab, yeba gəlir. Arasında sözü olan da isə, dəyərli kanalız dəyəcəni, əziz fərisi mənləri, böyükdən kiçiyə çıxıb bir çıxırsan. Arasında olan da daxil deyil. Kimi daxil deyil, elə 12-nin özü də daxildir. Ona görə üzərdən mütləq bir gəlirsiniz. Gəlməsə, cavabınız səhv olar. İkinci sualınıza. İkinci sualda 11-dən 84-ə kimi neçə cür ədəd var dedikdə, ən böyüyündən ən kiçiyi çıxırır, kimi olduğu üçün. Bəli, indi aralıq vurur. Ən kiçik cür ədədimiz hansıdır? Bu aralıqda. 12, ən böyüyü cür ədədisidir, ona görə yazdı 84. İndi 84-dən? 11 cür ədəd olmadığı üçün 12 cür. Sonra neyini bilir? 84-dən ən böyüyündən ən kiçiyi çıxırır, bölünür 200 ədəd. Bəli, indi göstər onu, kəsir fərqindən. Aysa böyüyündən kiçiyi çıxırır, böyüyündən kiçiyi. Deməli, öyümüz keçəli burada 84, 12, neçəyə böləcəyik? 2-yə bölürük. Bəli, tək təcrüb ədədəsi həmişə 2-yə bölürük. Özlərində nə gəlirik? 1 gəlirik. Hesablayın. 72, 2-yə bölürük. 32, 32, 32. Bəli, düzgün cavab deyil. İndi keçirik 76-yə. 76-da yenə eyni qaydadan dəfə təkləri istəyir. Aha, dəfəri siləsdir. Bu dəfə tək ədədləri istəyir, amma eyni qaydadan baxdı. Buranın da siləsiniz, həmin. 12-dən 75-ə kimi neçə tək ədəd var? 12-dən 75-ə kimi neçə tək ədəd var deyirsə, biz burada 12-ni yox, 13 götürürük aralıqlar. Bəli, 12 çünki üçün. 13, 75 də tək ədəd olduğu üçün. Burada da eyni qayda ilə ən böyükdən ən kiçiyə çıxır. 75 çıxılsın 13, 2-yə bölür, üzərinə 1 gəlir. O da yiyəcək. 31, sonra 1 gəlirində. 32, aysa, C varəndə olur. Növbəti sualda 3-ə bölünənlərisi. Hansılar götürəcək? 12, 12 3-ə bölünən yoxsa yox? 3-ə bölünənə görə 12 ədədini götürəcək. Bəli, bu da 3-ə bölünən. 75 bəs bölünürsə? Aha, ona görə 75 bölünən. 75 bölünən. Burada 3-ə bölünmə dediyi üçün kəsir tərəfində burada 3-ə bölünən. 75-dən ən böyüyündən ən kiçiyinə çıxır. Burada artıq bizə verib deyə 3-ə bölünürük. Üzərindən 1-ə. Tamamlə doğru. 21, 22. Aysa, deməli, cavab olacaq, C var. Keçək növbəti, sonralara baxaq, 78-ə. Burada isə 4-ə bölünən ədədlər istəyir. 12-dən 75-ə kimi, neçə 4-ə bölünən ədədlər? 12 ədədimiz 4-ə bölündüyü üçün, aralıqda 12-ni də götürürük. 75-ə kimi 4-ə bölünən. 75 nədir 4-ə bölünmədiyi üçün, 76 bölünmədiyi. 76 böyüdür, götürənləri yoxsa? Yox, 75-dən aşağı ədədləri götürürük. 74 bölünür. Bölünür, 73, 72. Aysa, 72-ni götürürük, sonra bir neyəcəyik? Ən böyüyümüzdən ən kiçiyə çıxıb, 4-ü bizə hazır verdiyi üçün 4-ə bölünür, üzərinə bir gəlir. Aysa. 72, 12 bölünsün 4, üzərinə gəlir 1. 60, 64-ə bölünür. 15. 16. Bəli, yer var, düz. Doktor Efendi istəyirsiniz, keçək olur sualların 79-a baxaq. 79-da isə bizə deyir ki, deməli, deyəyiniz bir şey. Bizə deyir ki, 12-dən 75-ə kimi neçə deyişə bölünməlisə? Olsun, 12-dən 75-ə. 12-dən 75-ə. 12-5-ə bölünmədiyi üçün biz 10-dan atardı, yəni 15-i götürə bilərik. Bəli. Yəni 13 bölünür, 14 bölünür, 15-i götürürük. 75-də bölündüyü üçün 75-ə aralığımıza əlavə edirik. Eyni qayda ilə 75-dən 15-i çıxırıq, bölürük 5-i bizə hazır verib 5-ə, üzərinə 1 gəlir. Bu da yerdir 13. 13. Devam edin. 580 maraqlı sualdır, burada biraz da çaşdırıq. Bizə deyək ki, nağıl 81-ci səhifədə başlayır, 153-də qutarır, nağıl neçə verir? 152-dən çıxırıq 81-i. Bəli, üzərində də həmişə say tapanda neyin yedik? Üzərində də 1-də. O da eləyir? 72. Bu cəhəndə bir söz deyəm, yəni həmişə niyə üstünə bir gəlir, onu bəzən soruşurlar, çünki 81-in özünə daxildir.
Misal üçün, burada deyək ki, 81-dən başlayır, 84 qutarır. İlk baxışda eləmişsən 2 səhifə var, amma sizdə 3 səhifədir. 81, 82, 83. Yəni, bu 81 də daxil olduğu üçün ona görə 3 səhif olur. Yəni, onu necə tapırsan, misal? Böyükdən kiçik çıxır, üstünə bir gəlirsən. Ona görə bir gəlmək o deməkdir, həmişə biri gəlirsən. Sizin burada 72 səhifə aldıq. Bizdən nə soruşur? Vərəq soruşur. 72-də bölürük. Çünki vərəq səhifədən 2 dəfə az olur da. Şəhə bu da edir, 36 vərəq. Bax, diqqətli olun axırmada. Növbəti sual. İndi deyir ki, 27-dən böyük, 115-dən kiçik neçə natural ədəd var? 27 oranı yuxarıda silin. 27-dən böyük deyirsə, ən balaca, 27-dən böyük ədəd hansı gəlir? 28. Aralıq qurum, yəni 28. 115-dən kiçik hansını götürəcəyik? 114. Ağaç sabı, 114. İndi 114-dən nə çıxacaq? 114-dən 28-ni çıxıram. Bəli, üzərinə də nə gələcəksə? Kəsrətə ehtiyacı yox. 28 çıxır. Üzərinə də bir çıxır. O da eləyəcək 80. Üstünə də gələndə? 82. Əla. Deməli, ilk 581-ə kimi sualların izahına Nərgiz ilə baxdıq. Növbəti sualları isə Cəmilə izahına baxacaq. Deməli, Universitetin digər tələbəsi Cəmilə baxacaq. İzahına, buyurun. Aha, deyək ki, 120-dən sonra gələn 32 arzucu tələbi sonuncusu hansıdır? Necə tələbəcək Cəmilə? Bizim bir qaydamız var idi ki, 120-dən sonra gələn 32 ardıcı cüt ədədin sonuncusu hesabdır. Qaydada da belə gedir ki, növbəti cüt ədədə baxdıq. Növbəti cüt ədədimiz 122 ədədidir. Üzərinə gələcək. Sayımızdan biri çıxır, çünki artıq bir dənəsini götürsə, yerdə 31-i qalır. Düşdüyümüzə əsasən belə olur ki, 32 sıxılsın 1, vurulsun 2. Bəli, çünki... Yəni 122 üstə gəlilsin, 31 vurulur 2. Bu da bərabər edir, açıq aydın yazan ki, bilinsin, 122 üstə gəlilsin, 62. O da 184. Bəli, cavabımız eləyəcək, 184. Bəli. 31 nədir ki, 120-nin özünü götürürmü? 120-dən sonra gələn tələb 122-dir. 122-yi götürür, çünki sonra gələn deyə də. Ona görə bir çıxdıq ki, elə bir 122-ni götürəndə yerdə 31 dənə qalır da, birini götürür. Bu 2-yə vurmaq isə onu göstərir ki, ədədlər 2-2 artır. Təkdə deyilir, həm ki, 2-yə vurur. 5-8 dadıca baxın, növfənslər. Aha. Deyir ki, 120-dən sonra gələn 42 artır, tək ədədlər sonuncu neçədir? Burada da eyni qaydadan istifadə edəcək. Sonraki gələndəki ədədimiz 121, üstə gələnsin, 42 çıxılsın 1, vurulsun 2, bərabər edin 121, üstə gələnsin, 82, bu da eləyəcək, cavabımız 203, C var. 84-də baxırıq, 131-dən sonra gələn 32 ardıcı cüt ədədin sonuncusu hazırdır. 131-dən sonra gələn 32 ardıcı cüt ədəd deyilsən, deməli 132 üstə gəlinsin, 32 çıxılsın 1, vurulsun 2, yəni 132 üstə gəlinsin, 62 cavabımız eləyəcək, 194. Əla, 85-ə baxın, lütfən istəyirsin. 141-dən sonra gələn 42 ardıcı. 41-dən sonra gələn 42 ardıcıl tək ədədin sonuncusu neçədir? Yəni, tək ədəd dediyinə görə 141-in özünü götürürük. Yox, 141-dən sonra gələn. Həmşə sonraki götürürük. Həmşə sonraki götürürük. Üstə gələn. Ədəd 143 üstə gəlinsin. 42 ardıcıl tək ədəd deyilsə, 42 çıxılsın 1, vurulsun 2. Bərabər 143 üstə gəlinsin. 82. 82. Cavabımız eləyəcək. 225. 125. Səhv, devam. 86-ya baxırıq. 11-dən sonra gələn 11 tək ədəd sonuncusu hansıdır? Aha, 11-dən sonra gələn tək ədəd hansıdır? 11-dən sonra gələn tək ədəd 13. Üstə gəl, yenə muhtəzəsi. Üstə gəlisi 11. 11, çıxılsın 1, vurulsun 2. Yəni 13, üstə gəlisi 20. Cavabımız eləyir 30. Və son olaraq bu sualı da göstər, bunu həm qaydanla da tapmaq olar, həm xassənə. Yəni, belə deyim, qaydanla necə tapardır? Bunu necə tapardır say tapandır? Ən kiçik altı rəqəmin ədədimiz hansıdır? Ən kiçik altı rəqəmin ədədimiz. Aha, yazın burada. Ən kiçik altı rəqəmin ədədimiz. Birin yanda necədən əsr olacaq? Birin yanda
5 milyon yazıldı. Bəli. 5. Yəni 100 milyon olacaq. Ən böyük hansıdır? Ən böyükdəki 9-dan 9. 9, 6-dan 9. Bəli. 999, 999. Say tapanda deyim yerdik, böyükdən. Kiçiyi çıxırdı. Yəni aşağıdan yaz, sən yazıldı. 999 min, 999 çıxılsın 100 min. Hə, çıxılsın 100 min. Üstə gəlinsin. Həmcə say tapanda üstə nə gəldi yaxırda? Bir dənə sıfır yaz. O da olacaq 90 min, 900 min. 9-un yanında 5 dənə sıfır. Bəli. Ümumiyyətlə say tapanda 3 üçün cavab olacaq C variantı. Ümumiyyətlə say tapanda necə tapırıq? Həmişə 9 ilə başlayır. Məsələn, 2 rəqəmli desə 9 olur, yanında 1 sıfır olur. 3 rəqəmli desə 9 olur, yanında 2 sıfır olur. 4 rəqəmli olanda 9 min olur. 5 rəqəmli 90 min. 6 rəqəmli 900 min. Yəni 9 yanında sıfırlar yazırsınız. Bu qaydada da say tapa bilərsiniz. Həyatdakı qaydadır. Böyükdən kiçiyə çıxır, üzərindən bir gəlir. Bu günləri 2 il müdavimlə maraqlı suallarınız anına baxdıq arzı sıranın. İnşallah ki, video özlərinin köməkləyə növbəti zahlarda görüşəlik. Diqqətli üçün hər birinizə təşəkkür edirəm.